Yasamal rayonu Şərifzadə küçəsində İnşaatçılar metrosuna piyada 5 dəqiqəlik məsafədə qanuni 5 otaqlı təmirli mənzil təcili olaraq satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda Şərifzadə küçəsində. Əvvəldə də bildirdiyim kimi İnşaatçılar metrosuna piyada 5 dəqiqəlik məsafədə 9 mərtəbəli Leninqrad layihəli binanın 4-cü mərtəbəsində ümumi sahəsi 120 kvadrat olan 5 otaqlı mənzildir ki, iç-içə olan otaqlar açılaraq 4 otağa düzəlibdir və mənzil tam təmirlidir. Qazı, suyu, işığı daimidir. Yerləşdiyi ərazi ilk öncə də bildirdiyim kimi İnşaatçılar metrosuna piyada 5 dəqiqəlik məsafədə yerləşir və bu ərazidə yerləşən bütün yaşayış obyektlərinə və hətta bu ərazidən keçən bütün avtobus xətlərinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz, biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda Şərifzadə küçəsində İnşaatçılar metrosuna piyada 5 dəqiqəlik məsafədə 9 mərtəbəli Leninqrad layihəli binanın 4-cü mərtəbəsində ümumi sahəsi 120 kvadrat olan qanuni 5 otaqlı mənzildir. Təcili olaraq satışa çıxarılıbdır. Bu mənzil 4 otağa düzəlibdir. Hansı ki, iç-içə olan 2 otaq arası açılaraq qonaq otağı ediblər və bununla da 4 otaq olubdur. Və mənzilin qazı, suyu, işığı daimidir. İsitmə sistemi kombidir. Yerləşdiyi ərazi İnşaatçılar metrosuna və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bu ərazidən keçən bütün avtobus xətlərinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Dəyərli izləyicilər, ən əsas məsələ ondan ibarətdir ki, bu mənzilin sənədi kupçadır, qiyməti isə çox münasib qiymətə 262 min manata təcili olaraq satışa çıxarılıbdır. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.